Koronavirus pandemiyası başlayandan bugüne kadar ülkemiz çok büyük məsuliyyət gösterdi. Çünkü iki seçim var idi. Biri iqtisadi tarazlığı korumaq, digeri insanların sağlamlığını təmin etmək. Elbette ki etkilerimiz de oldu. Ama bazı ülkelerle müqayisədə Azerbaycan'da vəziyyət qat-qat yaxşıdır. Elbette ki düşürülmüş siyaset, dövlətin adımlarına yüksek inam olan yerde nəticə də büyük olmalıydı. Pandemiyada zərər çəkən sahələrdən biri de mədəniyyət ve incəsənət sahəsi oldu. Koronavirus pandemiyası səbəbindən ötən ilin mart ayından etibarən Azərbaycanda toylara kütləvi tədbirlərə qadağa qoyulub. Bu qadağalar bir çox peşə sahibi kimi sənət adamlarının da maddi sıxıntılar yaşamasına səbəb olub. İfaçıların zaman-zaman istər sosial şəbəkələrdə, istərsə də mediada pulsuz qaldıqlarını, daşınmaz əmlaklarını, avtomobillərini, zinət əşyalarını satdıqları deyilir. Əməkdar artist Elnarə Abdullayeva qızıllarını satdığını deyib. Xanəndə Rusiyada toylara getməzdən əvvəl pulsuz qaldığını və tək çarəni bunda gördüyünü bildirib. Müğənni Nadir Qafarzadə də bahalı saatlarını sataraq maddi sıxıntılardan xilas olub. Hazırda sənətçi Rusiyaya işləməyə üz tutub. Müğənni Elton Hüseynəliyev verilişlərin birində avtomobilini satdığını deyib. Müğənni Niyam Səlami pandemiya ərəfəsində maddi sıxıntı yaşadığını bildirib. O yeni layihəsi üçün avtomobilini satıb. Pandemiya ərəfəsində ciddi maddi sıxıntılar yaşayan meyxana ifaçısı Samirə vəziyyətinin çətinliyini görərək taksi sürücülüyünə başlayıb. Sənətçi nə az nə çox, düz 25 ildir ki, sükan arxasındadır. Hətta bu işə görə onu sənət dostlarından qınayanlar da olub. Gözlədim də 2 ay, 3 ay, 5 ay indi bəlkə açılar, toylar. Gördüm, yox, elə bir şey yoxdur. Məcbur oldum, bu yolu seçdim, çünki başqa mənim ikinci bir sənətim yoxdur. Sən demə, taksi sürücülüyü etdiyi zaman onun başına maraqlı və gülməli əhvalat da gəlib. Bu haqda özü itiraf etdi. Bir müştəri mindirmişəm, bir cavan oğlandı. Oturub bir müəyyən qədər yol gedib, gediş haqqı da 2 manat 40 qəpiydi. Deməli, çatdıq ünvana, indi dayanmışıq, oğlan da üst geyimini qoyub maşında. Peki, bir dəqiqə gözləyin, mən burada əlimdəkilər verim, pulu götürüm, gətirim sizi yolasam. Dedim baş üstə, mən də dəyəm gözləyirəm. Oğlan getdi, bir 5 dəqiqəsindən sonra qayıtı gəldi, ben deyirəm. Xanım, bağışlayın, mən pulum yoxdur. Sizə 2 paçka sigaret verirsem. Müğənni Sevda Əli qızı da el şənliklərinin olmaması səbəbindən özü üçün biznes qurub. Sənətçi öz evində hazırladığı müxtəlif növ şirniyyat vasitələrini əzizlərinə, yaxınlarına, doğmalarına satmaq qərarına gəlib. Bəs görəsən Sevda xanım səhər mərkəzi verilişi üçün hansı şirniyyatı bişirəcək? Pandemiyada mənə bu ikinci iş kimi çox kömək oldu. Çünki mən bunu yeni başlamamışam, mən bunu illər boyu eləmişəm. Bir halda ki, bizim bu sənət dayandırılıb bir müvəqqəti olaraq, nəsə etmək lazımdır da, yəni, nə eləmiyorlar, hər bir işinə məşğuldur. İndi bugünkü gündə mən istəyirəm banan eləyim, işimizə başlayaq. Yağdır, sonra burada kəsimik qatırıq buna, şəkər tozu. Bu içliydi. Bunlar hazır oldu. İndi bunları biz qoyuruq soyuducuya. Bərkisin biraz, çünki çox yumuşadır. Keçdi xəmir prosesinə. Smetandı, yağdı, undu, bir də çay sodası. İndi gedir sobaya. İndi sobadan sonra baxaq görək nə olacaq. Banancıqlarımız hazırdır. Yaxşıdır, çox yaxşıdır. Həqiqətən. Sonda sənətçilər tezliklə yenidən öz işlərinə qayıtmağı böyük həvəslə gözlədiyini dilə gətirdilər. Nə vaxt desələr ki, hə, artıq işləmək olar, yəni işləyəcəyik. Amma ona baxmayın, evimizin altı nə boyda boşluq var, yəni ki, yeri çoxdur, yerimiz çoxdur. Orada istəyən bir şirniyyat çəxəyə açam inşallah və bir-iki işçi də dəvət eləyərəm, biznesi biraz böyüdüm.
Niye de olmasın? Pandemiyadan sonra inşallah yine toylarımız başlayacak. Meclislerimiz başlayacak. Ben de geçen geçen giyinip geçinip gideceğim toylarıma.